Mən bir kitab oxumuşdum. O kitabdan bir sitat gətirmək istəyirəm. Leyli və Məcnun haqqında qısa bir hekayəcikdir. Bilirsiniz ki, Leyli və Məcnun haqqında özünüz bilirsiniz də kim olub onlar, necə. Yəni hər bir kəs məlumatlıdır. Bir günləri Məcnun deyir, həmişə deyir, Leyliyə deyir, şeirlər yazır, həmişə də qəzəllər yazır, onun eşqindən ölür, nə bilim, yanır, tökülür, belə, elə sevgi şeirlər yazır, həsrət nəğmələri şeyləyir, yazır və s. Günlərin bir günü səhrada oturur və Leyli ondan görüşmək üçün gəlir. Leyli ondan görüşmək üçün gələndə ona baxır və düşünür ki, bu indi məni gördü, məni bu qədər sevir eləyir, durub indi məni qucaqlayacaq, belə üzr istəyirəm, əstağfurullah, səhv başa düşməyin. O mənada danışmırıq da, özünüz bilirsiniz də, yəni saf şeydən danışırıq. Deyir ki, indi mənlə belə həsrət gedərəcək, belə eləyəcək, yox. Qayıdır buna, Məcnun deyir ki, mən səni sevmirəm, mən sənin eşqini sevirəm. Sənə yaranan o eşqi mən sevirəm, dəyərli dostlar. İndi buradakı məsələ əslində çox incə bir məsələdir. Çünki insan bəzən qarşısındakı şəxsdə müəyyən bir kamillik görür və həmin kamilliyə aşiq olduğunu düşünür. Bir dənə xüsusiyyət görür, o xüsusiyyətə o qədər şişirdir ki, bəlkə də onun səhv şeyləri, səhv xüsusiyyətləri bundan qat-qat çoxdur, amma bunu o qədər böyüdür ki, bunun üstünü də artıq o səhv xüsusiyyətlərin üstündə ört-bastır edir, artıq onun o biri cəhətini, o biri üzünü görməməyə başlayır. Müasir dönəmin o boşanmaların çoxalmasında o mühüm amillərdən biri olaraq da biz bunu qeyd edə bilərik. Məsələn, insan bir şəxsin gözəlliyini sevə bilər. Amma başqa biri onun sırf var dövlətini, bir digəri onun şöhrətini, bir digəri onun zəkasını, bir digəri isə ona qarşı göstərdiyi diqqəti sevə bilər. Yəni, sevgi anlayışı hər bir insanda fərqlidir, dəyərli dostlar, onu demək istəyirəm. İndi bildiyim qədərilə danışırıq da, onu da deyim. Misal üçün, mən qarşımdakı adamı deyirəm, bu nə gözəl insandır, adamla xoş rəftar edir. Mən bunu buna görə, məsəl üçün, sevirəm, istəyirəm. Başqası da deyər ki, yox, qəşəng bir dənə bunun misal üçün, maşın sürməyə var, ləzzət eləyir adam oturanda. Mən buna görə bunu çox istəyirəm, qəşəng, rahat maşın sürür. Bir başqası, bu qəşəng yemək bişirir, misal üçün, mən ona görə bunu, amma yox, biz bunlar həqiqi eşqin açarı deyil. Aça bilmərsən, sonra o açar olur, misal üçün bir evdir, girmək istəyirsən, sənə bir açar verirlər. Elə bilirlər ki, sən də elə bilirsən ki, yox, açdın, girdin. Salanda görürsən ki, burmaq olmur, o qapıyı aça bilmirsən, sən aldanıbsan. O açarın gözəlliyini aldanıbsan ki, girəcəm evə, yox. Doğru, açardır, bir söz demirəm, amma o qapıyı açacaq. Razmerdə olan açara, elə deyək, insan malik olmalıdır. İndi buradan da belə bir sual meydana çıxır. İndi insan həmin şəxsi həqiqətən mi sevir, yoxsa özünə verdiyi hissi mi həmən insan sevmiş olur? Ümumiyyətlə, dəyərli dostlar, bu ikisi arasında böyük bir fərq var, olduqca böyük bir fərq var. Əgər insan qarşısındakı şəxsi yalnız ondan aldığı faydaya görə, öz şəxsi mənfəətlərinə görə sevirsə, bu sevginin içində bir mənfəət elementi mövcuddur. Bu mənfəətinə görə, bu həqiqi eşq deyil. Fayda aradan qalxdıqda sevgi də azalırsa, deməli, burada eşqdən daha çox bağlılıq və ona olan ehtiyac durur. Yəni, saf məhəbbətə ehtiyac var. Yalançı eşqin ən mühüm xüsusiyyəti də budur, dəyərli dostlar. O, seviləni deyil, sevənin istəyini mərkəzə qoyur. Seviləni deyil, sevənin istəyini mərkəzə qoyur. İnsan deyir, mən onu sevirəm, lakin əslində demək istədiyi bəzən belə olur. Onun mənə verdiyi hissi sevirəm. Orada mənim bir mənfəətim var. Onun yanında özümü necə hiss etdiyimi sevirəm, onun məndən olan münasibətini sevirəm, onun mənim haqqımda yaratdığı təsəvvürü sevirəm və s. İndi deyə bilərsiniz ki, bu nə danışır? Elə bizə də bu lazımdır da, lazımdır. Bir şey deyil. Amma elə ki, bu sonradan səndə o türklərin bir sözü var, baymasın səni, belə deyək də, yəni, indi səmimi söhbət eləyək.
Bu səndə sıxmasın bu səni bir müddətdən sonra. Mənim demək istədiyim budur, dəyərli dostlar.